Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. ABŞ təyyarəsi İran ərazisinə girdi. ABŞ-ın R-3A kəşfiyyat təyyarəsi Oman körfəzi ərazisində İranın hava məkanını pozub. Axaras xəbər verir ki, bu barədə İranın Tasnim Agentliyi məlumat yayıb. Məlumata görə təyyarə xəbərdarlıqdan sonra İranın hava məkanını tərk edib. İran ordusu Zəncan yolu ilə Azərbaycanın yaxın sərhəd bölgələrinə hərbi texnika göndərir. Axaras xəbər verir ki, bu haqda Sepahın güc qüvvələrinə məxsus Telegram kanalı məlumat yayıb. Hərbi texnikanın Azərbaycana yaxın sərhəd bölgələrinə yerləşdiriləcəyi güman edilir. Ermənistanın başnaziri Nikol Paşinyanın həyat yoldaşı Anna Akopyan rəsmi açıqlama verib ki, 2-ci Qarabağ müharibəsi zamanı Ermənistan ordusunda fərarilərin sayı 11 min nəfər olub. Bunu Milli Müdafiə Jurnalının baş redaktoru, tanınmış rusiyalı hərbi ekspert Igor Koretsenko deyib. Nəzərə alaq ki, məlum səbəblərə görə bu cür məlumatlar həmişə bilərəkdən aşağı qiymətləndirilir. Əslində, fərarilərin həqiqi sayını əldə etmək üçün göstərilən rəqəm ən azı bir yarım dəfə artırılmalıdır. 2017-ci ildə dərc olunan məlumatlara görə Ermənistan Silahlı Qüvvələrinin ümumi sayı 45 min nəfərə yaxın idi. Belə ki, hətta Ermənistanın rəsmi məlumatlarına görə 2-ci Qarabağ müharibəsinin 44 günü ərzində hər 4-cü erməni əsgər döyüş meydanından qaçıb, Koretsenko bildirib. Zəngəzur Azərbaycana belə veriləcək. Erməni ekspert bənd-bənd yazdı. Ermənistan rəhbərliyi Azərbaycana İran ətrafında kəskin situasiyanın yarandığı dönəmdə Bakının Zəngəzuru götürməsi üçün şərait yaradır. Global İnfos xəbər verir ki, bunu erməni politoloq Alen Gevondanyan deyib. Erməni başnazir həmin vaxt deyəcək ki, biz onu saxlaya bilmədik. Rusiya özünün müttəfiqlik öhdəliklərini yerinə yetirmədi və ona görə də biz baş verənlərlə razılaşmalıyıq. Nəticədə o, qarşısına qoyulan hədəfin öhdəsindən tam gələcək. Azərbaycana vəd etdiyi kimi dəhliz verəcək. İran qarşısında özünə haqq qazandıracaq ki, mən onu saxlamaq gücündə deyildim. Sən isə öz təhlükəsizliyinlə məşğul idin. Erməni ictimaiyyətini elan edəcək ki, biz gərginliyə getmədik. Çünki minlərlə insan ölə bilərdi. Həmçinin ruslar da bizi satmışdı. Türklərə isə deyəcək ki, istədiyin hər şeyi verdim. İndi isə mənim yanımda dayanın. ABŞ və Avropa Birliyinə mən bütün vədləri icra etdim. Yalnız 102-ci baza qalır. Bunun üçün riskə getməliyəm. Mənim yanımda yer alırsınız. Axı ruslar dəqiq formada izah edirlər ki, biz heç yara getməyəcək. O bildirib. Ermənilərin qondarma abidəsi ordumuzun nəzarətinə keçdi. Ermənistan mətbuatı dərin təəssüf hissi ilə xəbər verir ki, Azərbaycan Silahlı Qüvvələrinin Lasın rayonuna yerdilməsi nəticəsində böyük və kiçik sünik memorialı Azərbaycan tərəfinin nəzarətinə keçib. Türkistan az xəbər verir ki, bu barədə hərbi ekspert Ədalət Verdiyev məlumat yayıb. Ermənilər son anda yalnız xatkarı memorialdan yığışdıra biliblər. Qeyd edək ki, erməni ekspansionistlərin terminologiyasında kiçik sünik Azərbaycanın Qarabağ bölgəsi hesab edilirdi və memorial sünik və artsaq taleylərinin birliyini simvolizə edirdi. Nə isə, fərarilərə keçmiş olsun, ekspert bildirib. Tərdər rayonunun azad olunmuş ərazisində minaya düşərək həlak olan Azərbaycan ordusunun hərbi qulluqçusu əsgər Niftaliyev Novruz Eldəniz oğlunun nəşi Qəbələ rayonuna gətirilib. Hərbi qulluqçunun doğulduğu Nohorqışlaq kəndində onunla vida mərasimi keçirilib. Daha sonra 19 yaşlı Novruz Niftaliyev Nohorqışlaq kənd qəbristanlığında dəfn olunub. Bakının bir neçə istiqamətində polis postlarının quraşdırılması və nəzarət yoxlamalar tədbirləri keçirilir. Qaradağ rayonunda polisin atəş açması ilə bağlı məlumatlar yayılıb. Bu barədə Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin şöbə rəisi polis polkovnik leytenantı Elşad Hacıyev Axaraza bildirib ki, millət vəkili Fazil Mustafaya qarşı cinayət hadisəsi ilə əlaqədar Daxili İşlər Nazirliyi, DTX və Baş Prokurorluğun birgə keçirdiyi əməliyyat axtarış, əməliyyat istintaq tədbirləri çərçivəsində 4 nəfər müəyyən olaraq saxlanılıb. Əlavə məlumat veriləcək. İrəvanın xahişini Bakı rədd etdi. Sərhəddəki danışıqlarda Azərbaycan və Ermənistan nümayəndələri ilə yanaşı Rusiya sülh məramlarının nümayəndələri də iştirak edib. Bu barədə erməni mediası məlumat yayıb. İddia edilib ki, Ermənistan tərəfdən danışıqları Milli Təhlükəsizlik Xidmətinin rəhbəri Armin Abazyan aparıb. Erməni nəşr yazır ki, Abazyan azərbaycanlıları bu günlərdə tutduqları mövqelərdən dostluq abidəsinə qədər geri çəkilməyə razı salmağa çalışıb.
Lakin danışıqlar nəticə verməyib və azərbaycanlılar öz mövqelərində qalıblar. Qeyd edək ki, Tex Kornizor ərazisində Azərbaycan və Ermənistan nümayəndələri arasında görüşün baş tutduğu haqda Ermənistan Milli Təhlükəsizlik Xidməti məlumat yaymışdı. Bildirilirdi ki, nümayəndələr sərhədin dəqiqləşdirilməsi üzrə işlər aparıb və nəticədə bu segmentdə vəziyyət xeyli yaxşılaşıb. Xatırladaq ki, ermənilərin böyük və kiçik sünik memoriala adlandırdıqları abidə ordumuzun nəzarətinə keçib. İranın Azərbaycandakı səfirini vaxtından əvvəl dəyişmək qərarı ətrafında müzakirələr səngimir. Axaras xəbər verir ki, İran mediası İranın Bakıdakı səfiri Seyid Abbas Müsevinin səlahiyyət müddəti başa çatmadan geri çağırılmasının səbəbi haqqında sensasiyalı məlumatlar yayılır. İddia edilir ki, Abbas Müsevinin Azərbaycan hakimiyyəti ilə yaxın münasibətləri olub və bu səbəbdən İranda hətta onun geri çağırılması üçün petisiyada başlanılıb. Müsevinin Azərbaycan hakimiyyəti ilə yaxın münasibətlərə malik olmasının İrana hansı ziyanlar vurduğuna isə aydınlıq gətirilməyib. Ümumiyyətlə, Müsevi səfir kimi öz dövlətinin maraqlarını müdafiə edib. Hətta vaxtı ilə ifşa edilən İran şəbəkəsinin etiraf etdiyi kimi diplomatik missiyaya aid maşından qanunla qadağan edilən təbliğat vasitələrinin və digər əşyalarının Azərbaycan ərazisinə gətirilməsi üçün istifadə olunub. Əksinə, Müsevi vaxtından əvvəl məhz bu fəaliyyətinə görə geri çağırılmalı idi və yaxud elə buna görə səlahiyyətinə xitam verilib. Qeyd edək ki, İran Azərbaycandakı səfirinin diplomatik fəaliyyətinə vaxtından əvvəl xitam verib və onu geri çağırıb. Mediada yayılan məlumatlara görə onun əvəzinə Müctaba Dəmirci Azərbaycana səfir təyin edilib. Müctaba Dəmirci bundan öncə Qazaxıstan və Gürcüstanda diplomatik missiyanın rəhbəri İranın Azərbaycandakı səfirinin ikinci katibi vəzifəsində fəaliyyət göstərib. Politoloq və publisist Andrey Piontkovski hesab edir ki, Rusiyanın təbliğatı çətin ki, Ukraynanın Kırımı işğaldan qurtarmasını Rusiyanın qələbəsi kimi təqdim etsinlər. Rusiyalılar bu itkini qəbul edəcəklər, amma bunu Rusiya Federasiyasının əhalisinə artıq Putinsiz izah edəcəklər. Kanal 24-ün efirində Piontkovski xatırladıb ki, Xarkov və Xerson vilayətlərində Ukrayna silahlı qüvvələrinin əks hücumu zamanı Rusiyalı təbliğatçılar bir neçə gün dedilər ki, hər şey çox pisdir. Sonra Rusiya Federasiya təbliğatı bu mövzuya toxunmadı və belə təsəvvür yarandı ki, Rusiyada bunu qəbul edirlər. Politoloq deyir ki, Rusiya əhalisi müvəqqəti işğal olunmuş Kırımın azad olunması faktını da qəbul edəcək. Qəbul edəcəklər, amma onlara bunun nə üçün baş verdiyini artıq başqa adamlar izah edəcəklər. Rusiyalılar Sonalar Gölü musiqisi altında xəbər eşidəcəklər ki, Ukrayna məsələsində Putin bir sıra ciddi səhvlər buraxıb və səhhətinin kəskin pisləşməsi səbəbiylə o Rusiya prezidenti postunu tərk edib və Çinə uzun müddətli müalicəyə yola düşüb, o proqnoz verib. Politoloqun fikrincə Putini əvəz edəcək bu və ya digər adamlar artıq çoxdan Ukrayna yarımadasının işğaldan qurtarmasının necə izah olunması tezislərini hazırlayıblar. Onlar deyəcəklər ki, Ukrayna ilə yox, bütün NATO maşını ilə milyard əhali və böyük iqtisadiyyatla döyüşdülər. Amma biz öz vətənimizi xilas etdik. Biz 1991-ci il sərhədimizə geri çəkildik və ölkəmizin müqəddəs hüdudları müdafiə olundu, politoloq izah edib.